2 oktyabr tarixində kiçik və orta biznes subyektləri və klublarının assosiasiyasının və davamlı gələcək platformasının COP29-da birgə təşkil olunacaq pavilyonu ilə bağlı təqdimat mərasimi baş tutub. Tədbirin rəsmi açılış mərasimində açılış nitqini assosiasiyanın idarə heyətinin sədri Nigar Ələsgərova edib. Daha sonra tədbirin rəsmi qonaqlarından olan Kiçik və Orta Biznes İnkişaf Agentliyinin İdarə Heyətinin sədri müavini Hikmət Məmmədov, Davamlı Gələcək Platforması təsisçisi Türk Dünyası Kənd Təsərrüfatı Birliyinin sədri Doğan Başaran, Agriconnect Türkiyə rəhbəri Havva Olçum çıxış ediblər. Rəsmi açılış mərasimindən sonra Havva Olçum COP29-da qurulacaq stend ilə bağlı ətraflı məlumat verib. Sahibkarların COPSCA və Davamlı Gələcək Platformasının stendində təmsil olunmaq imkanları ilə bağlı danışıb. Daha sonra sahibkarların, media nümayəndələrinin və digər tədbir iştirakçılarının suallarını cavablandırıb. Təqdimatın sonunda çıxışçılar sahibkarları, media nümayəndələrini, iştirakçıları gələcəyimizi formalaşdırmaqda fəal olmağa dəvət edib. Kiçik və orta biznes subyektləri və klubları assosiasiyasının sürdürülebilirlik gələcək platformu ilə birgə deməli COP29-da qurulacaq stendinin təqdimat mərasimi oldu. Mərasimdə biz deməli sahibkarlara COP29-da necə iştirak edə bilərlər, həmin pavilyonda təmsil olunma fürsətləri nədən ibarətdir, o haqda məlumat verdik. Eyni zamanda çalışdıq ki, COP29-un əhəmiyyətinə də toxunaq və nəyə görə Azərbaycanda bu deməli tədbir keçirilir və əhəmiyyəti nədir, ölkənin gələcəyi üçün hansı təsirləri var. Bu kimi məsələlər müzakirə olundu. Biz COPSCA olaraq elə COP29-un Azərbaycanda keçiriləcəyini belə deyək də, bildiyimiz andan etibarən müxtəlif layihələrimizi məhz COP29-a həsr edirdik. Yaşıl Dünya naminə, texnologiya, Yaşıl Dünya naminə, elmlə bağlı müxtəlif layihələr həyata keçirdik. Özellikle biz burada COP29 Azərbaycan Büyük Organizasyonunun çalışmaları kapsamında yer alıyoruz. COPEV'i ev sahipliğinde, COPSCA'nın partnerliğinde platform olarak COP29 Azerbaycan'da Green Zone'da bulunan platformumuz ve pavilyonumuzun içerisinde 11 gün boyunca COP zamanı etkinlikler düzenlemek üzere bir organizasyonlar diziliminin içinde yer alıyoruz. Bugün de bu organizasyonun lansman için bir araya geldik. Bu lansman kapsamında COP içinde Green Zone'da bizim pavilyonumuza gelen insanlar, şirketler, sivil toplum kuruluşları, bütün organizasyonlara, bütün taraflara diyoruz ki Green Zone'daki yerimiz açık, evimiz açık. Biz burada sizlerle işbirliği yapabiliriz.